Sovet İttifakı'nı durgunluk girdabından çıkarmalı olan inqilabı yeniden kurma prosesi, ülkenin müxtəlif regionlarını siyasi təlatümlər, sosial gerginlik, milli münaqişələr ocağına çevirdi. Xalqların on illiklər boyu həsrətində olduğu aşkarlıq ışığı demokratik qüvvələri hərəkətə getirdi. Tarixi taleyinə böyük mübarizələr, şanlı qələbələr, acı məğlubiyyətlər yazılmış ulu xalqımız əsrin bu qovğalı çağında amansız xəyanətlərdən, qanlı cinayətdən, ruhunu dağlayan əsarətdən cana doyub zamanın hökmü ilə uzun, əzablı, lakin şərəfli bir yola qədəm qoydu. Tarixin uğursuz bir sabahında Gülistan müqaviləsi ilə iki yerə parçalanıb. 200 il in pəncəsində əzilən milli azadlıq hərəkatları zaman zaman qan dənizində boğulan Azərbaycan, meydan meydan tükürüyüb, sinəsində qaysaqlanmış milli azadlıq duyğularını dilə gətirdi. Polismeister, İmperatorun portretinin qabağında durmayın. Oldu, özü onu hiss edin. İmperator həmişə bizimlədir. Bildiniz, buradadır. Gubernator, hər şey aydındır. Təhlükə qarşısındasınız. Ciddi. Oldu, hazır olun. Hazır olun, başlayırım. Başladıq. Olur ki altın mədən birdən zapastokluya başlayıb, tabaqçadan sizin xəbəriniz olmayıb. Onların tələbləri iqtisadi general həzrətləri. Sizin düşüncəniz çox fərqlidir. Siyasət də qarın davasıdır. Bunlar hamısı bir pərdədir. Onlar Rusiyanın taxtacına qarşı ixtilal törətmək istəyirlər. Onlar buna cesaret etməzlər, general həzrətləri. Elbette. Siz buyursanız etmezler. Rusya'nın bütün şehirlerindeki ihtilalar sizin için kafi sübut değil. Burada korkucu cephedendir. Biri işçilerin inqilabı təşkilatları, biri de yerli burjuaziyanın ve milletçi ziyalıların muhtariyet harekatı. Bu güvveler her ikisi Əlahəzrət İmperatorun hakimiyetine karşıdır. Vəziyyətdən çıkacak bir şey yok. Vəziyyətdən çıkacak bir şey yok. Yerli türklerle ermenileri milli vuruşmaya atmak. Ve beləliklə inqilabı harekatı İkinci plana çekmektir. В районе Армении немало азербайджанских сел, и их жители поспешно бросили свои дома, сады и утварь скот, спешат поскорее уехать. Заман bir daha sübuta getirdi ki, parçala hökümsür siyaseti imperiyanın əbədi qanunudur. İmperiyanın himayəsində ərsəyə çatıb, dənizdən dənizə böyük Ermənistan xülyaları ilə Türk dünyasına düşmən kəsilən Ermənistanın dağlıq Qarabağ iddiaları
200 min soydaşımızın doğma yurdundan didərgin salınması tarix səhnəsində yeni bir qanlı tamaşanın ilk səhnələri. Aldım ki, itimizi döyürlər. O it mənim yadımdan çıxmır, heç. İtin vurduğunla gözü çıxdı. Dedim, ay çöp, o iti niyə vurursan, məni vurursan, niti? Qaydı füsü Azərbaycanlıların hamısını biz yerək axıracım bu it kimi gəbərdək. Məni vuranlar ermənilərdir. Bir qrup ermənilərdir, saqqallı ermənilərdir. Mən özümü 3-4 dəqiqə üçdən itirdim. Durdum, gördüm, qıçım qandı. Haram olsun Azərbaycan çörəkçisi, Haram olsun Dünya hələ də keçən əsrdən başlayaraq erməni quldur dəstələrinin əli ilə xalqımızın başına gətirilən müsibətlərdən xəbərsizdir. Dünya onları hələ ki çox əzabkeş, genosidə məruz qalmış erməni xalq kimi tanıyır. Erməni daşnaqları neçə illər boydu biz burada yaşamışıq. Bizim öz zəhmətlə qazandığımız, öz zəhmətimizlə tikdiyimiz evlərə zor eləyirlər bizə. Öz zəhmətimizdən istifadə eləyib bizi qorxudurlar hədə hərbə ilə. Bizdə canımız xırtdəyimizə yığılıb. Mən xahiş deyirəm, Sovet İttifaqı Mərkəzi Komitanın, Qarbaçov yoldaşdan, gəlsin erməni quldurlarının əlindən, bizi azad eləsin. Faça yazın ki, biz Qafqaz müsəlmanları canla başla onun qulluğunda hazır. Padişahımız üçün güldən ağır söz deyənin cəngini çıxar. Buyruq onlar, qulluq bizdən. Lazım Nəmrəslan bəy, lazımdır. İşlə göstərmək lazımdır. Ermənilər çalışırlar, padişaha ən azı 10 kağız göndərmişlər. Siz də heç birini də göndərməmsiniz. Ay köpək uşaq, ay köpək uşaq, mən bilirəm. Onların ağız-burunları olmasa dinc oturmazsa. Ağam ya, ada ağam ya! Nəmrəslan bəy, elə iş olmaz. Bu ermənilərlə mümkün qədər ehtiyatlı dolanmaq lazımdır. Özünüz görürsünüzə aranı qızışdırmaq üçün bəhanət var. Sizcə şuruq salan kimdir? Əsr yan, dəmirçi yan, nalban yan, hamısı yan, yan, yan. İş orasındadır ki, onlarlıq olsa bütün müsəlmanları qovarlar burdan. Yıllar atım kəbəlincilər! Bu bir sistemdir, Əmrəslan bəy. Plandır. Böyük Ermənistan planının bir hissəsidir. Onlar hər yeri kamarlamaq istəyirlər. Vəziyyət çətindir. Sizin qabağa çıxan adamlarınız isə ağzına sarıb oturublar. Toxun yer söyü ki, çox oyoğluyam. Çox oyoğluyam, əgər onları bu şəhərdən dəyənəklə yolə salmasam. Çox oyoğluyam. O bir iş deyil, Əmrəslan bəy. İş bərkə düşəndə, mən sizə silah edərəm. Çox sağ olun. Çox sağ olun, toxun yerisiniz. Çox sağ olun. Altı gündür biz evimizdən Laçın rayonundan çıxmışıq, 8 uşağı töküb. Belə zulüm olmaz, biz belə zulümdə dayana bilmirik. Maşın tapıb öz uşaqlarımın içindən gedə bilmirəm. Xahiş edirəm sizdən, bu çıxılmaz vəziyyətdən bizi tezliyinlə qutarasınız. Qutara bilmirsiniz, sizə bizə elə silah verin, bizdə ermənilərindən bircə öz işimizi görək. 3 ildir ki, doğma Qarabağımız, Miyatsun bağırtılarından, quldur baskınlarından, günahsızların fəryadından, müqəssirlərin cəzasızlığından cana doyur. Xalqımızın etiraz səsinə məhəl qoyulmur. Halal hümmət torpağımız, mərkəzin uydurduğu Qarabağ problemi ətrafında iki başlı fərmanlarla yağı tapdağına çevrilir. Ərcəndə yaşayır. Voliski Azərbaycanın bütün işıq gələn yer hər yollarını kəsibdi, ermənilərə Volnu Xajdeniyə veribdi. Voliski Azərbaycanın düşmanıdır, düşmanıdır. Respublika rəhbərliyinin siyasi körlüğü ucbatından vilayətdə yaradılan xüsusi idarə komitəsi, Volski hakimiyyəti,
vəziyyəti biraz da gərginləşdirirdi. Haq işimiz düyünə düşdü. Əslində elə Vorski hakimiyyətinin missiyası Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycanla iqtisadi-siyasi əlaqələrini qırıb, onu əlaqdan Ermənistanla birləşdirmək. Bizsə hələ də sadəlövcəsinə Moskvanın ədalətli qərar çıxaracağına ümid bəsləyirdik. Biz bir söz demirik, amma onlar bizə deyir. Biz heç görə oraya yenə bilərik, qorxumuzdan. O saat bizi öldürərlər. Bu yoxam, onu demirəm. Bu masaya baxsa, morsa. Elə, varma elələri. Düzün danış. Körpüyə posun yana gedək. Körpü nədir? Qaratel gülüdə orayla heyvan aparır, iti qısqırırlar ki, bunu tutsun. Başlayırlar. O da minanın qısqırırlar. Oturmanın yiyəsi yoxdur. Bəs nə? Onların yiyəsi var eləyib. Qarabağın sadə sakinləri, uşaqlar, qocalar, qadınlar hələ də anlaya bilmirlər ki, qonşular arasında nifaq toxumu səpənlər kimlərdir. Hələ Ermənistandan didərgin salınan soydaşlarımızı yer-beyər etməyə macal tapmamış, bizi öz torpağımızdan da qovmağa başladılar. Talanlar, qarətlər, təqiblər Qarabağda əmin amanlığı qorumaq üçün gətirilən ordu hissələrinin gözü qarşısında baş verirdi. Orada hücum başlandı. Tüfəng atdılar, evləri yandırdılar. Biz də qorxudan evdən qaçdıq meşəyə, həmin gecə meşədə qaldıq. Bir mən yox, nə qədər ki Azərbaycanlı var Stepankertdə. Onların hamısı birlikdə. Bir adam sizi müdafiə eləmədi. Yox, heç kim bizə müdafiə eləmədi. Heç kim müdafiə eləmədi. Oradan da çöl yolu ilə getdik səhərsiz Şuşaya. Ну что, три ночи уже не спим. Дети кричат, боятся, перестрелка. А тут самолет опять полетел. Сказали, что будет кидать сверху. Мы все взяли своих детей и побежали сюда на перевал. А тут нас ребята вышли, нас помогли вытащить. Азербайджанцы. Ребята вот такие, вот прям за руки взяли нас и вытащили. Qarabağda boşalan Azərbaycan kəndləri vətənimizə göz dağıdı. Vilayətə doluşan silahlı quldur dəstələri böyük Ermənistan ideyasından havalanaraq getdikcə azğınlaşırlar. Günlərin bir günü məlum oldu ki, təkcə Ermənistanda yox, elə Azərbaycanın özündə yaşayan ermənilərin bir çoxu silahlıdır. Şamiyan rayonu rəhbərlərindən müsadirə edilmiş silahlar müqəssirlər barədə sərt tədbirlər görülməsini tələb edirdi. Lakin mərkəzin iki başlı fərmanları burada da köməyə çatdı. Biz alçaq bir əməliyyatın şahidi olduq. Cinayətkarları azad eləmək üçün qadınlarımızı əsir alıb, erməni kişiləri ilə dəyişdilər. Təbii ki, belə işlərdə zəngin təcrübəsi olan sovet zabitlərinin iştirakı ilə. Qarbaçov, niyə bir üzdü iş gördü, bir tərəvli iş gördü? Yel elədi, mənim özüm eşitdim, Qarbaçov dedi ki, Ermənistan ayından ayrı danışdı, Müslümandan ayrı danışdı. Niyə bunu eləyirdi? Ola ki, sovet dövrüdür. Sovet cəmahatıyıq, erməni, Müslüman qardaş kimi yaşamışıq. Bir-birimizin toyumuza gedib gəlmişik. Bə niyə belə elədi axırını? Qarbaçov masif başçısı olandan bəri Azərbaycan xalqını qırmağa çalışır. Gecələr evdə yata bilmirik. Ermənilər atəş açır. Qorxumuzdan uşaq, böyük, hamımız yollarda qalmışıq. Bizə bir yerli yergen yoxdur. Gubernator. Bu çox bic adamdır. Salamıb deyil. Onu inandırmaq lazım. Həm fikir eləmək. Başa düşdünüz məni? Diqqət. Hazırlaşın. Başladıq. Ay başınıza dönün. Bu tatarlarla biraz ehtiyatlı dolanmaq lazımdır. Özünüz görürsünüz də, necə bəhşi millətdilər. Əgər lazım gələrsə, mən sizə hər işlə kömək eləməyə hazıram. Silahla da, hətta lazım gələrsə, adamla da. Yaxşı, mən ərzəni sabah gələrəm. Ərzənin kopyasını mənə verirsən. Boş. Mən heç vaxt razı ola bilmərəm ki,
Onlar Türkiye'deki işlerin hesabını benim idare ettiğim bir memleketten, bir Hristiyan milletinden, benim din kardeşlerimle çeksinler. Ermənilərin kütləvi silahlanması barədə əfsanələr də həqiqət imiş. Sonralar hətta bizə qarşı qərəzli mövqe tutan mərkəzi mətbuat da etiraf elədi ki, erməni ümumi milli hərəkatı öz qoşunlarını ən müxtəlif yollarla silahlandırır. Dəhşətli zəlzələ vaxtı dünyanın bir çox yerindən Ermənistana hər cür humanitar yardımla birgə çoxlu müasir silah göndərildiyi də sübuta yetirilib. Ölkənin gözü qarşısında gedən bu silahlanmanın qarşısı bəs niyə alınmadı? Təsadüfən ələ keçirilən bu döyüş sürsatının Dağlıq Qarabağ ermənilərinə nə məqsədlə göndərildiyi hamıya bəllidir. Silahlar onlara yeni fəlakətlər törətmək, avtobusları, körpüləri, evləri partlatmaq, soydaşlarımızı qırıb çatmaq üçün lazımdır. Ötən əsrdən bəri neçə dəfə qanımıza susuyan daşnaq bandalarının amansızlığı, qəddarlığı, vəhşiliyi tarixi sənədlərlə sübuta yetirilsə də, bugünkü faciələrimiz dünya ictimaiyyətindən, Beynəlxalq Millətlər Təşkilatından gizlədilir. SSRİ-də və dünyanın bir sıra iri məmləkətlərində kök salmış erməni daşnaq lobbisinin məkirli niyyətləri dünən olduğu kimi, bugün də fövqəli dövlətlərin dünya siyasətində mühüm amil kimi həvəslə müdafiə edilir. Erməni lobbisinin məddahına çevrilmiş mərkəzi mətbuat və televiziya əsrin canilərinə günahsız mələk onu deyindir. Sən demə kəndlərimizi viran qoyub, körpələrə də rəhm etməyənlər güya öz vətənlərini müdafiə edirlərmiş. Qoy düşmənlərimiz bilsinlər ki, erməni milləti hələ ölməyib. Biz qoymalıq ki, ermənlər bizim arvad uşaqlarımızı əsir yesin eləsinlər. Mən, Əbiləslan Salamov, sizə söz verirəm ki, mən bu qanı yerdə qoymayacaq. Bugün biz ermənilər öz düşmanlarına bildirir ki, o öz intiqamını almayınca silahını yerə qoymayacaq. Ancaq biz padişaha can dildən qulluq eləməliyik. Bəli, yox olsun düşmənlər, yox olsun ermənilər, yaşasın cömürlər. Yaşasın padişah! Hurray! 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 Yetmiş il Moskvanın fərmanlarını göz yumlu icra eləyən Respublika rəhbərlərinin köləlik ənənələrinə sədaqəti məkirli niyyətlərin icrasına köməklik göstərir. Onların siyasi səbatsızlığı Dağlıq Qarabağ probleminin ədalətli həllinə həmişə manidir. Я не считаю, что ножницы, каяние – это есть единственное средство, которое можно применять. Но оно в каких-то случаях оказывается необходимым. Так же, как в медицине. Есть хирургия и есть терапия. И на самом деле всегда нужно сочетание этих двух методов. Терапия – это то, что пытался сделать президиум Верховного Совета на своем заседании 17 июля. И это по-прежнему необходимо.
Эта терапия необходима, и действительно одними ножницами мы никогда не обойдемся. Но возникает ситуация, когда уже нужен ножницы, нужен скальпель хирурга. Вам нужно было через Ереван сюда приехать, с тем, чтобы получили оттуда, разъяснили бы нам, что они хотят. Понимаете, это нам ясно все, она знает, что мы хотим. Давайте соберите, вот поезжайте, мы скажем, мы согласны с ними полемизировать один на один. Сколько хотите суток, где хотите и как хотите. Меня послал Центральный комитет. Mərhum akademik Saxırovun rəhbərliyi ilə Qarabağın elçiliyinə gələn Moskva emissarları Qarabağın Azərbaycanın tərkib hissəsi olduğunu sübuta yetirən tutarlı fırla üzləşdilər. Я не скажу, что в Армении, а именно в Азербайджане будут определять 168 тысяч беженцев. Поэтому важным моментом на данный случай является создание гарантий для азербайджанцев в Армении. Если вы это способны делать, после этого уже можно говорить, а каких этого нет, значит, разговора быть не может. В любом случае, я хочу, чтобы вы четко определили, никто из нас, ни правительство, ни наука, ни журналистика, никто не сможет объяснить своему народу, что вот Карабах, я сказать, там больше армян, надо отдать в обмен там чего-то. Речь идет о родной земле, речь идет о корнях, речь идет о вещах, которые не укладываются ни в наши с вами, так сказать, интеллигентные и неинтеллигентные, скажем, разговоры и так далее, и так далее. С этим фактором надо четко совершенно считаться. А если сделать вообще, ну, скажем, небольшой экскурс в историю и почитать русских авторов дореволюционных, то там однозначно будет сказано, что всегда позывы, так сказать, этих моментов исходили от армян. От армянской интеллигенции, которая потом нежно уходила в сторону и оставляла, так сказать, два народа в несчастном совершенно положении. И еще один момент. С сумгаитом не надо много спекулировать. Это явление не азербайджанское. Не только азербайджанское, я хочу сказать. Там есть армяне, там есть русские, осужденные. Украинец есть, осужденный. Понимаете, лепить это все на один народ, это несостоятельно. Больше того, если говорить о жертвах, то в Армении азербайджанских жертв уже намного больше, чем в Сумгаите и в Карабахе вместе взятые. Нам нужно сохранить Горбачева, нам нужно сохранить перестройку, нам нужно сохранить возможность для Азербайджана, как и для всей страны, демократической, здоровой эволюции и в политическом, и в экономическом отношении. Этот конфликт, независимо от того, подчеркиваю еще раз, как оценивать его исторические предпосылки, причина непосредственных событий и даже их ход, этот конфликт дошел до такой точки, когда кроме компромисса действительно нет выхода. Если вы не хотите, чтобы продолжалась уже не холодная, а горячая война между армянами и азербайджанцами, нужно найти в себе мудрость политическую, трезвость, реализм, для того, чтобы все эти проблемы в какой-то момент отодвинуть в сторону. Вы должны понять, какая опасность сейчас для Азербайджана. Я просто призываю поменьше говорить о прошлом, говорить о том, что сегодня, в декабре, и что будет в январе и феврале. Как вы себе это представляете? Doğrudan da Kremlin elçilərinin proqnozları düz çıxdı. Xalqımız Dağlıq Qarabağda törədilən təxribatlardan özünə gəlməmiş, Ermənistanın milli ordusu sərhəd boyu Azərbaycana hücuma keçdi. Ən müasir silahlarla yaraqlanmış erməni qoşunlarının qurudan, havadan hücumlarının qarşısını quş tüfəngləri ilə almağa çalışan vətən oğulları torpaq uğrunda şəhid düşdülər. Sərhəd kəndləri dağıdılır, evlər qarət olunurdu. Nə qədər dəhşətli səslənsə də, bu artıq amansız müharibə idi. Danışver qalib. Tələbəyəm. İntası bəsdə ta, boğaza yığılmış, bu qədər də olmaz. Millət nə qədər qatır, nə qədər hörmət eləmək olar millət. Getmişdim ora. Nə qızlar, uşaqlar, mən Unvermanın qabağında görəndə ki, onlar nə göz yaşağıdır, nə də mənim yerimə kim olsa vicdanını qəbul eləməz ki, millət orada qırılsın, sən burada rahat, ravan yaşa. Sərhəd yanı rayonlarda xəstəxanalar yaralılarla dolurdu. Əvvəlcədən tərkislah olunmuş xalq təkləndiyini başa düşsə də Moskvaya inamını itirmirdi. Sərhədlərinin müdafiəsini
merkezi hükümete itibar etmiş Azerbaycan hele de inanabilmirdi ki Sovet İttifakı'nın dahilinde bir respublika diğer respublikaya karşı işgalçılık muharebesine başlayabilir. Halkımızı düşmandan korumalı olan Sovet ordusunun bize arkadan zərbə indirəcəyi isə heç yuxumuza da girməzdi. General, siz sözümü saptırırsınız. Mən xahiş edirəm. Mən sizin xahişinizi bilmirəm. Biz xahiş etmirik. Biz tələb edirik. Elə bu gün bu qırğını dayandırın. O sizin bu planınıza mani olur. Olmuşsun da. Heç bir şey bizim planımıza mani ola bilməz. Qəti deyirəm. Eğer bugün bu kırgın saklanmazsa, sabahtan hiç bir zavod, hiç bir mühendem işe çıkmayacak. Siz ne istiyorsunuz? İstiyorsunuz ki bu iki vahşi milleti birleştirin. Sizin iradeniz altında bizi Rusya'nın doğum oğlanlarını kırsınlar. Ben ağalık sürmek isteyen büyük imperiyanın bir eseriye. İmperiyanın siyaseti ise bayrağını bir yandan şerge, bir yandan gerbe sanışmak lazım. Büyük siyaset, büyük kurbanlar talep ediyor. Bu yolda kimse benim için aykırı sehmeyecek. Bu yol süngüyle asılmalıdır. Onun da mehsulu sümük ve kandı. Siz cellatsız. Yanvarda Bakı'da türedilen Ermeni talanı, rehberliğin xeyirduasıyla yaradılan Milli Müdafiye Şurası çoktan kurulan siyasi tələyə salınmağımız için bəhane oldu. Böhranlı vəziyyətdən çıxış yolu axtaran xalq Respublika rəhbərliyinin istehfasını tələb etdikdə Mərkəz Azərbaycanda dövlət çevrilişi hazırlandığı barədə uydurmalar yaydı. Yüksək hökumət nümayəndələri televiziya ilə xalqa bəyan etmişdilər ki, Bakıda fövqüladə vəziyyət tətbiq olunmayacaq. Yanvarın 19-unda televiziya mərkəzinin enerji bloku partladıldı. Azərbaycan informasiya blokadasına alındı. Cəmaat şəhərə daxil olan hərbi texnika qarşısında dinç piketlər, rəmzi sədlər yaradarkən bilmirdi ki, mərkəzin səlahiyyətli nümayəndələri Primakov, Yirenka, Yazov, Bakatin və başqaları ordunun qanlı əməliyyatlarına rəhbərlik eləmək üçün Kremlin işarəsini gözləyirlər. Dikkat! 20 yanvar 1990. il. Azərbaycan hissəri Ali Soveti Rəyasət Heyyətinin sədri Elmira Qafarovanın bəyanatını dinləyin. От имени азербайджанского народа
все граждан республики заявляю решительный протест в связи с грубым нарушением суверенитета Азербайджанской ССР и объявлением Президиумом Верховного Совета СССР чрезвычайного положения в столице республики города Баку, во исполнении которого была проведена жестокая акция против мирного населения, применение тяжелой боевой техники и автоматического оружия, приведшее к многочисленным человеческим жертвам, среди которых молодежь, женщины, старики и дети. Такие ответственности заявляют, что высшими органами власти и управления Азербайджанской ССР не принималось решение о введении чрезвычайного положения в городе Баку и не давало согласия на принятие подобного решения Президиума Верховного Совета СССР. Вся ответственность за пролитую кровь лежит на тех органах и всех должностных лиц СССР, которые принимали это решение и обеспечили его непосредственное исполнение. Азербайджанский народ никому не простит трагической гибели своих дочерей и сыновей. Совет Хербмашинным. Yeni sınav meydanına çevrilen Azerbaycan'ın harayına hay veren tapılacak mı? 23.10 получили вызов от площади Красина вниз по улице Фрунзе, угол Петрова. Мы проехали, но там не было поста, и сзади нас обстреливали. Мы остановились, но уже, значит, пуля пролетела через автомашину, через салон автомашины, через левое плечо, повредила верхнюю одежду и кожные покровы плеча. On dokuzu gecesinden demeli biz bu hastanadan demeli bayra çıkabilmirik. Bütün işçiler hastanı dahilinde. Fevkalade hadisenin yaratılması bu katiller demeli bizim respublikamızda ve şehrimizde fevkalade hareketler ediblər. Heç bir ölkede, dünyanın heç bir demeli ölkələrində həkimə güllə, tibb idarələrinə güllə atılmağını biz eşitməmişik və görməmişik. Xahiş edirəm, deməli, diqqət edin, hal-hazırda biz, deməli, cərrahi blokda yerləşirik. Deməli, harada ki, cərrahi müdaxilələrə xəstələr məruz qalırlar. Fikir verin, nə günə qoyurlar. Deməli, belə şəraitdə bütün, deməli, divarları, pəncərləri belə gündədir. Xəstəxananın tibb, deməli, təcili yardım maşınları belə gündədir. Şəhərdə deməli həkimlərdən ölən var, vurulub deməli bunlar tərəfindən. Mən deməli bütün respublikanın həkimləri adından qəti öz etirazımı bildirirəm buna qarşı və xahiş edirəm buna deməli siyasi qiymət versinlər. Кому-то нужно бы фотографироваться, а? Кому нужен это? После этого, если они вот в таком состоянии, кому нужен это? Нам не нужен это! Армянина оттуда выгнали, приехали сюда жить, разве можно так, а? На Клирутин можно так жить? Ой, мама! Aa, kurban olum. Biz Ermenistan'dan bizi kavalayıplar, gelince tüfengiyle kavalayıplar. Kızımın birini de orada öldürdüler, koydular, benim canım çıktı. Kaçtım geldim, Ermin'le gelmişim. Ermin'le mader, beder, bey. Ermin'le mader, bunlar en muasir güllelerdir. Hansılar ki organizme dahil olan da zigzagla gelir. Ve organizmde tezeden patlayış verir. En dağıtıcı gülleler istifade edirler. Я проживаю в городе Грозном, Чечене, Ингушетии. По национальности ингуш. Работал у нас спецгазремстрой от Грозного по МК-4. Шофером. Фамилия моя Мережков Башир Яхьявич. Будучи ехал с командировки домой, возвращаясь, машина у меня поломалась, кардальный вал сорвался. Я не мог дальше двигаться. Стоял. Шли танки, машины. Оттуда 2:30 ночи, московское время, открыли огонь по машине. Кто такие приказы дает, я не знаю. Документы у нас все в порядке. Если ты хочешь узнать, и узнай.
Он ни с того ни с сего открыть огонь, это тоже это не по-человечески, это вообще, мне кажется, не люди, это не звери, это хуже зверей. Фашистов, по телевизору фашистов показывают, да это, наверное, еще хуже фашистов. İmperiya siyasetleri ise tələb eləyir ki, lazım gələndə iblisdən də qəddar və amansız olasan. Demokratiya pərdəsinə bürünmüş diktatura, azadlıq eşqi ilə alışıb yanan bütöv xalqları qan dənizində boğmağa qadirdir. İşğalı üçün toplanan muzlu canilər bir neçə gün ərzində psixoloji təbliğat, narkotika vasitəsilə hər cür insani duyğudan məhrum edilmişlər. Hərbiçi ailələrin qabaqçıdan Bakıdan köçürülməsi, Azərbaycanda rusların sıxışdırıldığı barədə şayələr, dünya ictimaiyyətinin diqqətini törədilən qanlı cinayətin əsl səbəblərindən yayındırmaq məqsədi güdürdü. Dünya bugün aldatılsa da, tarih her şey yaddaşına yazılır. Zamanın intikam saati geç tez gelip çatacak. Hükmen gelip çatacak. Vıvat сегодня ясен. В городе шел бой. В ходе боя были жертвы. В ходе боя и были невинные жертвы. Это закономерность общевойскового боя в условиях города. Səs Sovet İttifaqında deyil, hansısa yad bir məmləkətdə baş verir. Quruda, dənizdə, uydurma düşmənlə vuruşda güllə əsirgəməyən Sovet ordusu bəlkə daha iri miqyaslı hərbi əməliyyatların baş məşqini keçirir. Tanklar buradan keçəndən bir 10-15 dəqiqə sonra vətəndaşlardan gəlib xəbər verdilər ki, orada bir dənə 01, Vaz-21, 01, 05-10 ağı rəngində avtomaşının üstündən həmin BTR-lərdən keçib. BTR-lər buradan keçəndə təxminən biz onların nömrələrini götürmüşdük. Nömrələrini götürmüşdük. Üstünə yazılır 540-542. Dinç əhalini qırıb çatmaq, qarşısına çıxan hər şeyi söküb dağıtmaq tapşırığı almış muzlu canilər heç kimə güzəştə getmədi. Sumqayıta işə tələsən Azərbaycan alimlərinin avtomobili quduzlaşmış tankın əlindən yaxasını qutara bilmədi. Görəsən, polkovnik bu faktı necə qiymətləndirir? Мне известен этот факт. Я его проверял. В данном случае мы имеем факт типичного дорожно-транспортного происшествия. Həqiqət dilə gələndə böyük dövlət siyasətçilərinin qulağına pambıq tıxanır. Hələ ki, acı fəryadları kim eşitməsə, ulu tanrı eşidir. Дорогие сестры, братья, почти неделю я уже в Баку. Я приехал сюда не только как представитель Верховного Совета, как наблюдатель от Комитета законодательства, законности и правопорядка, чтобы наблюдать, как соблюдается, в каких правовых, законных рамках соблюдается режим чрезвычайного положения.
Я приехал и как давний друг, и родственник Азербайджана. И то, что мне удалось увидеть, почувствовать, услышать, не может оставить меня равнодушным наблюдателем. Сегодня особенно, когда я вижу вот эти фотографии, вижу людей, которые пали жертвой преступления. И то потрясение, которое мы все сегодня испытываем, оно должно быть донесено до всего советского народа. Советский народ должен узнать, что происходит в одной из братских республик нашей страны. Sərhədlərimiz od tutub yandığı bir vaxtda, gizli siyasətlərə uyğun olaraq, xalqımızın demokratik qüvvələri, İslam fundamentalistləri, ekstremistlər, Sovet hökumətinin düşmənləri elan edildi. Bu buna məhər qoymur. Azərbaycanda erməni qırğınını təşkil edən də Moskva oldu, KGB oldu. Onu qırğını salan kimi də Azərbaycana ordu göndərdilər. Azərbaycanı onun əli ilə qırdırdılar. Qoy bunu bütün dünya bilsin. İndi bəs meyitləri gizlədirlər. Meyitləri gizlədirlər ki, dünya bilməsin. Deyirlər ki, 30 bin Azərbaycanlı qırılıb. Tut qardan üçün, Qarbaşovu, cinayətə cəlb eləmək lazımdır. Bütün dünyanın səssəri xalqları onu cinayətə cəlb eləməlidir. Если президент Союза принял решение о вводе регулярной армии в одну из союзных республик против желания народа этой республики, против желания правительства этой республики, то это преступление против своего народа, которое должно так расцениваться, и ему должно быть предъявлено обвинение в геноциде. Я думаю, что в нормальном государстве президент не остался бы на своем месте. Но, к сожалению, мы еще пока не живем нормально. Mərkəz özünün zorakılıq və irtica siyasətinə axıra dək sadiq qalaraq, Azərbaycan Ali Sovetinin qeyri-qanuni fövqüladə vəziyyəti ləğv etmək fərmanına məhəl qoymadı. Xalqlara işıqlı gələcək və xoşbəxtlik vəd eləyən yenidən qurma, ölkəni qanlı faciələr girdabına atan siyasi oyunbazlığa çevrildi. Самым грубейшим образом были нарушены конституционные законы СССР и Азербайджанской ССР. Самым беспардонным образом был попран суверенитет республики. Без какого-либо, пусть даже формального согласования с руководящими органами республики, эта акция готовилась из-под тышка, вероломно и коварно, под фальшивый аккомпанемент лживых высказываний ряда высокопоставленных лиц, успокаивающих азербайджанский народ и усыпляющих бдительность его интеллигенции, депутатского корпуса. Готовилась для нас, но в назидание другим, дабы не слишком серьезно воспринимали свой суверенитет. В течение продолжительного времени Верховный Совет СССР и съезды народных депутатов вели тщательные изыскания целью выяснить, кто же санкционировал ввод войск в Афганистан, кто несет ответственность за пакт Молотова-Риббентропа, за депортацию целых народов. Теперь же, не в сталинскую, не в брежневскую эпоху, а в годы гласности, вводятся войска на территории своего же собственного государства и уже заранее рассчитывая на неизбежные жертвы, ибо за несколько часов до агрессии в больницах города готовили свободные койки, мобилизовали медперсонал. Так вот, не считается даже нужным уведомить об этом Верховный Совет страны, не говоря уже о получении его согласия на столь ответственный шаг. Bu saat bizim için çok ağır gündü. Müracaat ediyoruz Qarbaçova, bütün Müslümanlar öz adımdan ve hemin bu dediğimizi biz
başka yollarla bütün dün o ana da ve bütün Müslümanların Arap devlet bütün Müslümanlara bir çattırmak istiyorum. Moskva, Kreml, Председателю Верховного Совета СССР Михаилу Горбачеву. Мои слова, каковы мы бы они не были, не смогут передать всю скорбь азербайджанского народа, его бесконечное горе, которое навсегда вселилось в миллионы сердец. Говорю об этом не с целью, чтобы вы разделили наше горе, отозвались сочувствием. Это было бы оскорблением для всего моего народа. Это было бы циничным глумлением над блаженной памятью моих погибших соотечественников. Злодеяния, совершенные в Баку, не поддаются разуму. Изувеченные трупы их вызывают содроганием. Раздавлены под гусеницами танков, расстреляны в упор из пулеметов и автоматов. Нет и не может быть никакого оправдания этой кровавой бойне, этому чудовищному преступлению, санкционированному вами. Азербайджанский народ, чье мнение и волю я выражаю, с негодованием и презрением отвергает предъявляемые ему провокационные обвинения, якобы послужившими причиной ввода в войск. Вы прекрасно осведомлены, в частности, с моих слов, что исламское духовенство Закавказья считало и считает недопустимым использование религиозных идей в политической борьбе и межнациональных конфликтах. Вы прекрасно знаете о том, что даже в самые напряженные в регионе поры ислам призвал к разуму, миру, добрососедству. Тем возмутительные утверждения об исламском факторе, преподносимом как дестабилизирующий элемент. Совершенно очевидно, что этим преследовалась вполне определенная цель – противопоставить мусульман христианам, что придало бы конфликту еще более ожесточенный характер. Смею вас заверить, что мы сделаем все, чтобы мировая общественность узнала всю правду. Ибо лишь позора достойна страна, власти которой в имперских целях не утихомиривает и разжигает страсти. Страна, которая превратила армию в убийцу своих же сограждан. Страна, где человек имеет гораздо больше прав на смерть, чем на достойную жизнь. Выстрелы в Баку – это выстрелы в живые человеческие сердца. Это выстрелы, убившие в миллионах людей последние надежды на перестройку. Введя карательные войска в Баку, где они ведут себя словно оккупанты, вы дискредитировали советскую власть, подтвердив, что ей неведомы и чужды такие понятия, как суверенитет и достоинство народов. Вы полностью дискредитировали себя как политический деятель, доказав свою несостоятельность как глава государства. Развеялся и миф о вас как борце за мир. Совершенно очевидно и другое. Ни с одним народом, в том числе с азербайджанским, нельзя говорить языком оружия. Это может продолжаться 10 дней или 10 лет, как в Афганистане. Но рано или поздно справедливость восторжествует. С помощью Всевышнего Аллаха, несмотря ни на что, восторжествует она и в Азербайджане. Во имя чего отдали свои жизни сыны и дочери моего народа, сраженные пулями советских солдат. С верой в это обращаю я свои молитвы всемогущему Создателю, прося его о вечной благодати над душами невинных жертв, о достойной каре для их убийц. Шейхул-Ислам Аллашкюр Пашазаде, председатель Духовного управления мусульман Закавказья, город Баку. Amin! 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 Zamanın hükmüyle uzun ve azablı, lakin şerefli azadlık yoluna kadem koymuş Azerbaycan halkının 1990. yıl 20 yanvar faciası tarihin sayfasına tek yollur.
burada yolum oldu ten. Var mı bu yoldan öten? Bu dünyada şirin şey bir anadır, bir vatan. Analar yanar ağlar, günlerin sanar ağlar. Döner göy göğerçine, yollara konar ağlar. Ele mi karasın? Kaşların karasına, dur anan burnun yüreğinin yarasına. Gecəni böldü, getdi, düşmən aman vermədi, cavanlar öldü, getdi. Sanınla keçer, öter sanınla keçer. İyit vətən yolunda ölər canından keçer. Yapşa, kim tuta, ikimiz birden ölek, bir koyulak tabuta. Thank you.
Kolunda var kuvvetin, arzum var olsun metin. El yolunda baş koyan, kazanar el hürmetin. Azadlığa giden yolda şehit olan vatan evlatlarının müqəddəs ruhu önündə qalxın ayağa, qalxın, qalxın. Thank you.